TV8 kanalının rəhbəri Acun Ucalıdan boşanan və aldığı təzminatla gündəm olan Şeyma Subaşı istirahət zamanı çəkilən fotolarını yayıb. Əcnəbi sevgilisindən ayrılan Şeyma ötən gün İstanbulda zəlzələ olan vaxt şəxsi Instagram hesabında açıq-saçıq fotolarını yayıb. Onun bu hərəkəti bir mənalı qarşılanmayıb. İzləyicilər Şeymanı qınayıblar. O, cazibədar bədən quruluşu ilə diqqət çəkib.